BMW markalı avtomobili vətəndaşa Jigulini mühərriki ilə satıblar. Hadisə Cəllabad rayonunun Göytəpə qəsəbəsində baş verib. Qəsəbə sakini Vüsal Ruhullayev bir müddət əvvəl həmyerlisindən aldığı avtomobili ona problemlər yaradıb. Maşını ayın martın 8-i alınıb maşın. Maşın alınanda yəsindən danışıq oldu ki, maşını alındı, pul verildi. Dedi ki, sənədləri qaynatamdadır. Qaynatan burada deyil. Maşına verilib 650 manat. Sonra da maşını ustaya verilib, ustadan xərci yadı. Maşın ardısa 1000 manata gəlib durulur. Maşın verildi, maşın dedi ki, sənədləri verir. Maşını aldığı Elvin adlı şəxs sənədləşməni 3 gündən sonra edəcəyinə dair söz versə də, bir müddət keçdikdən sonra o sənədləşmə işlərini aparmaqdan imtina edib. Məlum olub ki, maşının üzərinə quraşdırılmış mühərrik qanunsuzdur. Mağazacımız 06 maşının motoru qoyulub. Motoru deyirəm ki, gətir yaxşı. Motorun texpasportunu ver. Deyir o da yox. Deyirəm mən hansı servisdə qoydurursan, hansı şeydə qoydurursan. Mən də bunu almışam işlətmək üçün. Ona görə bu çölə çıxartmıram. Polisə görə çıxartmıram. Tutuldu, cinayətdir. Sənəti yox, şey yox, hamısı. Maşın da masallı maşınıdır. Mən də onu öz adıma format eləmək istəyirəm. Bu motorla da heç kimə format eləmə, deyil cinayətdir.